bədii əsərini dəyərli edən onun müəllifinin xüsusi baxışı, onun müəllifinin özünə məxsusluğu, yeni yanaşması, dili və s. və orqanikası və s.dir. Və bunlar belə bir şeydir ki, bunu öyrətmək mümkün deyil əslində, nə qədər təzadlı səslənsə də. Bunun öyrətmənin, bunu stimullaşdırmaq olar, bunu yönləndirmək olar. Ciblis studiyası 1987-ci ildə qurulub Eldar Quliyev tərəfindən, onun təşəbbüsü ilə. Məqsədi də həmişə olub ki, gənclərə onlara ilk eksperimentlərində imkanlar yaratmaq, onları ilk filmlərini çəkmək üçün dəstək olmaq, xüsusilə bu yönəlik olub, deməli bu yönəlib o vaxt İncəsənət Universitetinin kino tələbələrinə. 2020-ci ildə bütün bu, belə deyək, biz müəyyən bir rebranding, restrukturizasiya elədik studiyada və biz düşündük ki, bu missiya kifayət qədər böyük, geniş və önəmlidir. Çünki gənclərə belə deyək də, kinoya ilk addımlarını atmağa kömək eləmək, bu il ərzində bir və ya iki qısa metrajlı filmin istehsalı bir o qədər bəs eləmir bu missiyanın yerinə yetirməsinə və biz düşündük ki, bunu genişləndirək o istiqamətdə ki, həm onlara tədris imkanları yaradaq və təlim daha doğrusu və burada nə nəzərdə tutulur? Yəni akademik, ənənəvi tədrisdən daha çox alternativlər, daha praktikaya yönəlik və bugünün, belə deyək də, həm texniki baxımdan, həm bədii baxımdan yeniliklərini əhatə edən workshoplar, master-klasslar, təlimlər və s. və axır. Və keçən ilin əvvəlindən də bunları pandemiyanın imkan verdiyi dərəcədə tətbiq eləməyə başladıq. Ciblis studiyası Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi tərəfindən dəstəklənir və maliyyələşir və bu səbəbdən biz çox sevinirik ki, biz təlim, tədris materiallarını, bütün bu workshopları və s. təmənnasız, ödənişsiz şəkildə təqdim edə bilirik. Və bunları eləyərkən biz çalışırıq ki, həm əhatə eləyək o auditoriyanı ki, artıq müəyyən bir təhsili və ya müəyyən kiçik də olsa təcrübəsi var, yəni yeni başlayan filmmakerlər, kinematoqrafçılar belə deyək, onlara daha spesifik, daha texniki və xüsusi təlimləri çatdıraq, onlar üçün hazırlayaq, təmin eləyək. Eyni zamanda da daha geniş auditoriya, hansı ki, bəlkə amatör olaraq öz fərdi eksperimentlər şəklində bunları eləyirlər və s. və axır. Onlara da ümumiyyətlə filmmaking nədir, onun mətbəxi nədən ibarətdir, proses necədir, bütün bu tanıdığımız peşəkarlar, müxtəlif belə deyək də, rejissorlar, aktyorlar, ssenaristlər, onların iş prosesi necə baş verir, onların şəxsi təcrübələri necədir. Çünki incəsənət bu belə bir sahədir ki, yəni burada birbaşa texniki təlim, yəni işin çox, mən deyərdim, balaca hissəsidir, az hissəsidir. Çünki bədii əsərini dəyərli edən onun müəllifinin xüsusi baxışı, onun müəllifinin özünə məxsusluğu, yeni yanaşması, dili və s. və orqanikası və s.dir. Və bunlar belə bir şeydir ki, bunu öyrətmək mümkün deyil əslində, nə qədər təzadlı səslənsə də. Bunun öyrətmənin, bunu stimullaşdırmaq olar, bunu yönləndirmək olar və hər bir müəllif bu yolu özü keçir və öz individual şəkildə keçir. Çünki bu asılıdır, həmin insanın fərqi yoxdur. Bu aktyordur, yoxsa rejissordur, yoxsa operatordur, rəssamdır və s. və axır. Yəni, bu müəllifin öz, məsələn, həyat təcrübəsi, onun uşaqlıqdan başlayaraq onun həyatında olan təcrübələr, travmalar, komplekslər, bu onun, necə deyək, personality, onun şəxsiyyət kimi formalaşmasını necə müəyyənləşdirirsə, onun bir müəllif kimi formalaşmasını da bir o qədər.
eyni zamanda şəxsi həyat təcrübələri ilə birlikdə müşahidə qabiliyyətləri. Yəni vacib deyil ki, həmin artist öz həyatında qarşılaşdığı məsələlərdən çıxış eləsin və ya hadisələri əks etdirsin. Onun müşahidə qabiliyyəti və onun belə deyək, həyatı tanıması və insanları tanıması da çox böyük, tanıması və izləmə qabiliyyəti ona çox böyük formalaşmasına təsir eləyir. Məhz bu səbəbdən məsəl üçün bədii kinoda bir çox məktəblərdə belə bir praktika var ki, müəllifləri yönəldilir sənədli layihələr eləməyə, sənədli filmlər çəkməyə. Çünki bu əslində bütün hekayələr çünki ətrafımızdadır. Sadəcə olaraq bunu düzgün müşahidə eləmək və onu şəxsi interpretasiya ilə subyektiv formada tamaşaçıya çatdırmaqdır. Azərbaycanda sənayeləşmə hələ çox erkən mərhələdədir deyə. Burada məsəl üçün digər işlərə də ehtiyac var və biz debütdə bunun belə deyək, gənclərə yönəlik niş belə demək olarsa formasını tətbiq etməyə çalışır. Məsələn, bunlardan biri mediadır. Media qolu, yəni o müəlliflər hansı ki, hər hansı bir nailiyyətlər əldə edirlər, onlara o platformanı vermək ki, onlar öz təcrübələrini paylaşsınlar. Onlara o attention-ı, o spotu vermək ki, gələcək bundan maraqlanacaq tutalım ki, film tələbələri yeni başlayanlar üçün hansısa motivasiya, hansısa məlumat xarakterli paylaşımlar olsun. Yəni bu funksiyanı bir qismən yerinə yetirir. Digitalizasiya film çəkilişini nəzəri olaraq asanlaşdırdı və indi daha kompakt komandalarda və çox kiçik büdcələrlə bir çox filmlər çəkilir və bunların və tez-tez onlar uğurlu olurlar. Amma bu o demək deyil, yəni istənilən halda müəyyən bir komanda işi tələb olunur və o komanda sadəcə olaraq əllər, sadəcə olaraq funksional komanda deyil, bu həm də entuziazm olan və belə deyək, həmin müəlliflə hansının ki, filmini çəkməyə, məsələn, ərsəyə gətirməyə kömək edirlər, həm fikir ola biləcək, məhz onun spesifik ssenarisini və görüşünü, vizyonunu belə demək olarsa qəbul edən və onun ətrafında birləşib ona kömək edən bir komanda formalaşmalıdır çəkiliş üçün. Bu komandada biz platforma rolunu oynamağa çalışırıq debütdə ki, həmin insanları bir araya gətirək, onları kömək eləyək ki, həmin o qruplar yaransın və ideyası olan müəlliflər onu artıq ərsəyə gətirməyə başlasınlar. Debütdə biz çalışırıq, düzdür, pandemiya ilə bunu biraz ehtiyatlı eləməyə çalışırıq. Amma istənilən halda bu planında var bunu daha genişləndirmək. Open Doors, açıq qapılar günü və yaxında da bu keçiriləcək. Harada ki biz müxtəlif filmmakerlərə onların layihələri ilə bağlı ən azından feedback vermək, bu ideyadırsa, ssenari istiqamətində ssenaridirsə onun inkişafı, daha inkişaf edilmiş ssenaridirsə çəkiliş imkanları, komandası və s. ilə bağlı. Və bunları mən niyə danışıram? Demək istəyirəm ki, yəni bu çox geniş və mürəkkəb və kompleks proseslərdir və bunların hamısı və təbii ki, bunlar birdən-birə qısa müddətdə nəticə gətirmir. Amma biz inanırıq ki, bunu hər tərəfli eləməklə bu çox daha böyük effekt gətirir, nəinki bir istiqamətli. Tibet studiyasının bu alternativ təlim və kino sahəsindəki tədris layihələrinin ümumi belə deyək, hamısı Interact layihəsi adı altında birləşir və Interact layihəsi özü ümumiyyətlə bir neçə belə deyək də proqramdan ibarətdir. Bunlardan biri Interact Online idi, hansı ki keçən il biz 9 beynəlxalq dərəcəli peşəkarla müxtəlif sahələrdən master-klasslar keçdi və çox böyük maraqla qarşılandı. Orta hesabla hər master-klassda təxminən 150-200 arası dinləyici olurdu, əvvəlcədən seçilmiş və bu yarısı leksiya, əsasən yarısı da sual-cavab qismində
keçirilirdi. O qonaqlardan ən məşhuru da Rusiyalı rejissor Andrey Zagintsev idi. Bu il biz Interact Online-ın ikinci mövsümünü hazırlamışıq artıq və onun proqramı da hazırdır, mövzusu da, təlimçisi də və qonaqlar məsələsi üzərində hal-hazırda iş gedir və yaxında onlar da dəqiqləşib artıq elan olunacaq seçim bu ikinci sezonun workshopuna bağlı və ora qəbulla bağlı. Eyni zamanda Interact deməli layihəsi altında növbəti inisiativlərdən biri Interact TV-dir. Bu 10 dəqiqə ətrafında uzunluqda müxtəlif peşəkarlarla, yerli əsasən peşəkarlarla söhbət, onların hansı spesifik mövzularda öz şəxsi təcrübələrini və məsləhətlərini paylaşdıqları bir, belə deyək, yarı informativ, yarı əyləncəli, populyar formatdır və bunu da nəzərdə tutmuşuq. Məhz o çox da spesifik yox, nisbətən daha geniş auditoriyalar üçün ki, onlarda təsəvvür yaratmaq ki, ümumiyyətlə film ekranda gördüyümüz o 2 saatlıq hekayənin arxasında nələr var, kimlər işləyir və bu proses necə baş verir. Interact layihəsinin hazırda bizim elan etdiyimiz proqramı Intern Act təcrübə proqramıdır. Nədən irəli gəlir bu, ümumiyyətlə bunun bizim bu belə deyək də ideya və bu proqramın təqdim olunması? Çünki ölkədə hal-hazırda kadr çatışmazlığı kifayət qədər, yəni ciddi problemdir kino istehsalında. Kadr çatışmazlığın dedikdə kvalifikasiyalı və düzgün, belə deyək də, peşəkar şəkildə bunun təlimini almış və düzgün, belə deyək, peşəkar prinsiplərlə işləyən və müəyyən müvafiq təcrübəyə malik olan kadrlardan söhbət gedir. Və hal-hazırda məsəl üçün eyni vaxtda 2 böyük miqyaslı çəkiliş prosesi olanda, yəni tam metrajlı film və ya hansısa iri miqyaslı bir digər layihə, bu ikinci çəkilişin heyətini formalaşdırmaqda belə ciddi problemlər yaranır. Və vəziyyət o həddə çatır ki, hətta insanlar gözləməli olurlar kiminsə boş olmağını ki, onlar müvafiq olaraq komandada belə deyək də, təcrübəli peşəkarları cəlb edə bilsinlər. Və bizim, belə deyək, debütdə biz düşündük ki, bu ilin əvvəlində elədiyimiz, hazırladığımız layihələr və planlarımız bir tərəfdən müəllifləri əhatə edirsə, digər tərəfdən industrializasiya, yəni sənayeləşmə və onun inkişafı istiqamətində də işlər görməliyik. Və burada da gənclər, belə deyək, Azərbaycanda bu generation gap, bu nəsillər arası yaranmış boşluq, Sovetlərin dağılması, müharibə və bütün o çətin illərdən sonra yaranıb. Və məsəl üçün bir çox, belə deyək, önəmli funksiyalarda 2 tip insan var. Yəni 2 tip, belə deyək, əsasən, yəni hamını mən ora aid eləmirəm. Amma var ya çox yaşlı, çox təcrübəli peşəkarlar, hansı ki, əksəriyyəti artıq təəssüf ki, o enerjiyaya malik deyirlər ki, məsəl üçün də dinamik və ambisiyalı layihələrdə çalışsınlar və ya gənc, dinamik, həvəsli, amma təəssüf ki, geniş miqyaslı layihə təcrübəsi olmayanlar. Və biz buna üstünə düşməyi, onu aradan qaldırmaq üçün biz düşündük ki, nəinki yaradıcılıq tərəfində, bədii tərəfdə bu imkanlarla, bu belə deyək, təlim proqramları ilə məşğul olmalıyıq, həm də onlara peşəkar, belə deyək, o ikinci və üçüncü dərəcəli pozisiyaların, yəni çəkiliş komandasında onlara müvafiq peşəkar təlimlər verməliyik. Yəni bir filmin ərsəyə gəlməsində iştirak edən komandanın bir orta hesabla 75% həmin o ikinci, üçüncü eşalon deyə biləcəyimiz
işçilərin əvəzsiz əməyi və belə deyək də spesifik bilikləri əsasında ortaya çıxır. Və film çəkilişində istənilən funksiya önəmlidir. Yəni film çəkilişi belə bir yerdir ki, bir çox insanlar bunu çox əyləncəli və rahat proses kimi təsəvvür edir, amma əslində qalanda bu çox disiplinli və belə deyək, çox dəqiq təşkil olunması gərəkən və hər orada iştirak edən şəxsin öz işini çox yaxşı bilməsi, çevikliyi və dəqiqliyi və sair tələb eləyir. Vaxtilə bir şəxsin deməli kino sənayesində gəlməsi və karyera qurmasının demək olar ki, bir yolu var idi. Bu ənənəvi yoldur, hansı ki, sən fərqi yoxdur hansı tədris müəssisəsindən, hansı ali təhsil müəssisəsində məzun olmusan, sən gəlirdin 5-ci dərəcəli assistent, nə bilim, çay daşıyırdın, çox belə bazı funksiyaları yerinə yetirirdin və bu bazı funksiyalar deyiləndə bunlar əslində hamısı önəmlidir. Hətta çay daşımaq belə önəmlidir, çünki bu insanlar işləyir, ağır prosesdir və onlar su, isti və ya soyuq içkilər və s. onlara təmin olunmalıdır və çox vaxt onlar gedib hansı nöqtədən belə götürə bilmirlər və s. və axır. Yəni ikinci, üçüncü dərəcəli eşelon dedikdə onun qavrayışı biraz kiçiltmə kimi gələ bilər, amma əslində dediyim kimi də, yəni bunlar hamısı önəmlidir. Və belə, yəni illərlə bu yavaş-yavaş pillə-pillə qalxa-qalxa gəlib çıxırdılar yüksək belə deyək və önəmli departament başçılarına, yəni quruluşçu rəssama, quruluşçu operatoru, rejissora və s. Digitalizasiya ona gətirdi, çıxartdı ki, proses çox daha əlçatan və asan və ucuz oldu. Bugün yəni istənilən əl altındakı belə deyək, cihazlarla, smartfonlarla və s. bir şəkildə film çəkən bir çox yəni müəlliflər var. Bunların arasında çox uğurlu filmlər də var. Bizim ölkəmizdə məsəl üçün Son Böyük Uğur Hilal Baydarovun Səfələnmiş Ölümlər Arası filmi idi. Hansı ki, səhv eləmirəmsə 1000 manat civarında xərcləri olmuşdu. Amma film Venesiya kimi top festivalının əsas proqramına daxil olmuşdu. Bu da çox böyük təqdirə layiqdir. Və indi sözümü ona gətirirəm ki, hal-hazırda bu qeyri-ənənəvi yol da var müəlliflər üçün. Onlar hansısa kino tədrisi alıb, kiçik layihələrdə, amma quruluşçu kimi işləyə bilirlər. Düzdür, həmən ortaya sual çıxır ki, onların qazanc mənbələri nə olur və bir də baxırsınız ki, məsəl üçün bugün bütün dünyada freelance işləmə təcrübəsi artır və s. və onlar vacib deyil ki, gedib məsəl üçün kino meydançalarında işləsinlər. Onlar digər işlərlə məşğul olub və paralel olaraq öz filmlərini çəkə bilirlər. Bu da bir yoldur və bunu müqayisə eləmək çətindir, hansı yaxşıdır, hansı pis, yəni ənənəvi o pillə-pillə gəlməklə. Amma bu yolda şübhəsiz ki, bir dənə böyük deməli çatışmazlıq olur ki, müəlliflər həmin o yaradıcı şəxslər bədii mənada, bir xeyli mənada inkişaf eləmələrinə gətirir. Amma eyni zamanda böyük proses, yəni gec və ya tez onların qarşısına belə bir layihə çıxır. İstər bu kommersiya xarakterli olsun, istər bədii layihə olsun və s. Yəni və orada bu prosesin bilməməkləri, ya bu prosesdə, yəni böyük çəkiliş prosesində bütün bu departamentlər, o workflow, iş axışı bilməməkləri onlara mane olur öz layihələrini uğurlu şəkildə eləməyə. Məsəl üçün bir çox Azərbaycanda son dövrlərdə uğur qazanmış müstəqil müəllif, müstəqil kino adına da uğur qazanmış. Onlar çox kompakt 4, 5, 8, 10 nəfərlik belə deyək, komandalarda çalışıblar. Və Amerikada da məsəl üçün bir çox misallar var ki, bu tip uğurlu və özünə məxsus dilə malik, maraqlı müəlliflər onlara təklif olunan ilk böyük layihələrdə o prosesin altında qalırlar. Və biz düşünürük ki, və mənim şəxsi təcrübəmdən deyə bilərəm ki, mən bunları balanslaşdırarkən bu iki yolu, yəni bir tərəfdən həm
mümkün qədər çox layihələrdə çalışıb o prosesi öyrənmək və prosesi də öyrənmək bir layihədə alınmır. Çünki hər film çəkilişi çox spesifik təcrübədir. Çünki ssenaridən irəli gələrək rejissorun onu necə canlandırmağından, operatorun necə çəkməyinə irəli gələrək çoxlu spesifika var. Hətta eyni tip səhnəni və eyni qarşıya qoyulmuş estetik belə deyək məqsədi müxtəlif operatorlar müxtəlif sayda cihaz, işıq və yanaşma ilə eləyə bilirlər. Bu onlara fayda verəcək, o tərəfini də belə deyək daha yaxşı, yəni müəllif kimi də inkişaf eləməyə. Eyni zamanda da prosesi öyrənmiş olacaqlar. Çünki mən inanıram ki, bu gün hər bir filmmaker bu mətbəxi çox belə deyək detallı şəkildə qavramalıdır, bilməlidir. İkinci bir sual odur ki, hamı, bu nə qədər belə qəribə səslənsə də, hamı quruluşçu, rejissor və ya operator və ya rəssam və ya ssenarist və s. olmaq məcburiyyətində deyil. Yəni, məsələn, Film School-da belə bir effekt var. İlk bakalavra qəbul olunanda ilk ildə hamı olmasa da bir 80% rejissor olmaq məqsədi ilə ora gəlir. Və bu da nədən irəli gəlir? Təbii ki, onların bu prosesin nə qədər mürəkkəb, böyük və şaxəli olduğunu və əslində filmmakingin kollaborativ bir bədii proses olduğunu məsəl üçün anlamırlar. Məsələn, onun tədrisini aldıqca daha çox başa düşürlər ki, əslində onlar özünü daha çox quruluşçu rəssam kimi məsələn görürlər və ya daha çox özünü operator kimi görürlər və ya montajçı kimi görürlər. Çünki bunlar hamısı bədii funksiyalardır. Bu daha geniş müzakirə mövzusudur, amma Azərbaycanda ümumiyyətlə film prosesində bir çox insan təəssüf ki, yəni mən bunu təcrübəlilər arasında da bəzən eşidirəm ki, texniki tərəfini görürlər və özlərini texnik kimi görürlər prosesdə, nəinki bir müəllif kimi. Və bunu da niyə görə deyirəm? Mən düşünürəm ki, bir çox insan, yəni film sənayedir və sənaye dedikdə nə nəzərdə tutulur? Bugün belə deyək, generik mənada öz karyeralarını müxtəlif sahələrdə görən insanlar az qala bütün o sahələrin hamısı film sənayesində də onun tətbiqi var. Hüquqşünasından tutmuş, iqtisadiyyatçısından tutmuş, marketoloqundan tutmuş hamısına kimi. Hələ film çəkilişinin öz prosesinin içində də çox sayılı departamentlər və subdepartamentlər, funksiyalar və s. var. Ona görə bu təcrübəni görmək, real prosesdə iştirak etmək belə bir vision verir, yəni bu anlayış verir ki, onlar özləri qərar verə bilsinlər ki, onlar üçün ən daha maraqlı və daha yaxşı olan nədir? Interact təcrübə proqramı artıq bir neçə gündür ki, aprel ayının 5-dən bəri artıq elan olunub və ilk 3 gündə biz artıq 100-dən çox müraciət almışıq və hal-hazırda çalışırıq müraciətlərin sayını maksimallaşdıraq. Və niyə istəyirik ki, daha çox müraciətçi olsun? Çünki biz bunu bir dəfəlik və ya bir filmə yönəlik deyil. Hal-hazırda dəqiq planda olan növbəti bir neçə ay ərzində 2 tam metrajlı film çəkilişi planlaşdırılır və müraciətçilər belə olacaq. Bizim seçim mərhələsi 2 mərhələlidir. Biz onların motivasiya məktubları, CV-ləri və gördüyü hansısa ilkin mərhələli də, amatör də olsa işlər əsasında onları seçirik. Ondan sonra shortlistdəki kandidatlarla, shortlistdəki namizədlərlə biz deməli intervyu formatında son seçimləri eləyəcəyik. Müsahibələr əsasında son seçim eləyəcəyik və ondan sonra başlayacaq deməli bu prosesin birinci hissəsi hansı ki təlimdir. Təlim özü 2 hissədən ibarət olacaq. Birincisi deməli nəzəri şəkildə, yəni təxminən 3 bəlkə 4 günlük deməli nəzəri hissə, harda ki onlar tanış olacaqlar bu prosesin
belə deyək də düzgün iş axışı ilə, strukturu ilə hansı departamentlər, funksiyalar var və onlar film çəkiliş prosesinə, hazırlıq prosesinə hansı mərhələdən qoşulurlar, hansı mərhələdə hansı funksiyanı yerinə yetirirlər, çəkiliş vaxtı setdə iş axışı, ardıcıllığı və s. necədir və orada olan funksiyalar nədir, nəyə cavabdehdir və önəmi nədir film çəkilişində. İkinci mərhələdə onlar müvafiq praktiki təlimlər alacaqlar. Yəni məsəl üçün nəzərdə tutulub ki, bir gün rəssam departamentində orada tanış olacaqlar hansı deməli orada rəssamlar işləyir, geyim üzrə, yəni rekvizitlərə cavabdeh olan hissə, qrup, make-up, dekorasiyalar və s. və axır. Eyni ilə məsəl üçün operator departamentində kamera üzrə hansı ümumiyyətlə funksiyalar var və neçə nəfər işləyir, nəyə cavabdeh olur, işıq üzrə, qrip üzrə və müvafiq olaraq rejissor, production departamentində olan bu belə deyək funksiyalar, yəni rejissor assistentləri, ardıcıllıq və digər runner köməkçi funksiyalar. Bunları mümkün qədər belə bir məşğələ, təlim, real avadanlığı, real prosesi onlara göstərəcəyi hazırda hazırlıqda olan filmlərdən birində. Bununla da təlim prosesi yekunlaşmış olacaq. Bundan sonra deməli biz onları bu seçilmiş qrupu təqdim edəcəyik. Bu önümüzdə olan deməli çəkilməkdə hazırlıqda olan filmlərin müvafiq olaraq departament başçılarına, belə demək olarsa, yəni ki, prodüserlara, ikinci rejissorlara, rəssamlara və s. və axır. Və onlar müvafiq olaraq oradan belə deyək, öz stajyorları təcrübə üçün seçəcəklər. Yəni bu belə bir hissədir ki, biz onları %100% təmin etməklə bir cavabdehlik götürmürük. Çünki bu asılıdır hər bir film çəkilişinin fərdi ehtiyaclarından və hər bir fərdin öz necə deyək, öz bacarıqlarından və s. və axır. Onu deyə bilərəm ki, burada bizim seçəcəyimiz və biz seçərkən, bir də onu demək istəyirəm ki, biz seçərkən düzdür, onu nəzərə alacaq ki, bu çox şaxəli qrup olsun. Yəni müxtəlif deməli departamentlərdə müxtəlif backgroundlarla olsunlar ki, gələcəkdə onlar fərqli sahələrdə öz inkişaf edə bilsinlər və o namizədləri seçəcəyik ki, onlar buna doğrudan da ciddi bir gələcək peşə olaraq yanaşırlar. Sadəcə olaraq bir dəfəlik təcrübə edeyim, film çəkilişini görüm kimi yox. Çünki dediyim kimi bu bir əyləncə və s. Yəni kimsə kinonu sevirsə, bu onun üçün əyləncə ondan ibarətdir ki, orada bir bədii əsər deməli ərsəyə gəlir. Amma bundan başqa da bu ağır və çox disiplinli bir həm psixoloji mənada, həm fiziki mənada bir prosesdir. Və biz çalışacağıq ki, o qrupa istənilən oradakı belə deyək, iştirakçıya maksimum bütün ən azından nəzəri hissədə, eyni zamanda da praktikdə bütün deməli funksiyalardan, bütün istiqamətlərdən o düzgün bazı məlumatlarını verək ki, onlar çünki biz inanırıq ki, set belə bir hərənin özünün işi olduğu və ayrı-ayrı departamentlərdən ibarət olsa da birgə işləyən və bir-birinə çox iç-içə olan prosesdir. Ona görə hamının nə ilə məşğul olduğunu və niyə, nə vaxt, nə etməli olduğunu bilmək çox önəmlidir. Hər bir fərdin öz funksiyasını düzgün yerinə yetirməsi üçün. Və beləliklə də həm də onların özü üçün xeyirlidir ki, artıq təlim mərhələsindən bütün prosesi geniş mənada başa düşmüş olurlar.
İkinci, artıq təcrübə keçəndə isə onların hər şey asılı olacaq onların fərdi, belə deyək, çalışqanlıqlarından, artıq hansısa backgroundlarından, bacarıqlarından və s. və axır. Yəni hansısa fərdlər orada bir və ya iki, belə deyək ki, film çəkiliş təcrübəsindən sonra artıq tam peşəkar şəkildə və tam maaşla, belə demək olarsa, fəaliyyətə başlaya biləcəklər. Digərləri üçün bu daha uzun, belə deyək, təcrübə gərəkdirəcək və hər şey asılı olacaq onların özlərinin, dediyim kimi, çalışqanlığı və özlərini təqdim edə bilmə qabiliyyəti və s. Amma istənilən halda onu əlavə etmək istəyirəm ki, fərqi yoxdur. Demək olar ki, fərqi yoxdur hansı funksiyanı yerinə yetirmək. Bir təcrübəli rejissorun və ya operatorun və ya rəssamın, ikinci rejissorun fərqi yoxdur. Bir təcrübəli komandanın işinə ən azından kənardan müşahidə etmək, o prosesi içdən görmək, o çox böyük dəyərdir. Yəni istənilən şəxs üçün. Ona görə də mən istəyirəm ki, o gənclər ki, hətta nəzərən özünü, hətta nəzəri şəkildə özünü bu sahədə təsəvvür eləyir və ya düşünürsə, onlar çəkinməsinlər, müraciət etsinlər. Çünki bu sahə, dediyimiz kimi, yeni, çox, belə deyək, başlanğıcdadır və kinonu sevən və çalışqan və bacarıqlı kadrlara və xüsusilə gənclərə çox böyük ehtiyac var. Müraciətlər qəbul olunur 15 aprelə qədər və ondan sonra da növbəti biz inanırıq ki, maksimum 10 gün ərzində shortlistdəki namizədlərin deməli intervyuları başa çatacaq və biz həmin o dediyimiz təlim mərhələsinə başlayacaq. Və yaxın, onu da deyə bilərəm ki, yaxın bir ay ərzində artıq ilk oradakı namizədlər ilk çəkiliş meydançasına çalışmağa başlayacaqlar. Əkinçinin yeni videolar haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.